Realdasız. Bugündən yeni marşrut xətti istifadəyə verilib. Yeni marşrut xətti, 10 nömrəli müntəzəm marşrut xətti üzrə hərəkət edən avtobuslar Yasamal Yaşayış kompleksindən Bakı-Ağşəhər istiqamətində hərəkətdə olacaq. Bu arada bizə istərdim ətraflı məlumatı Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağaya versin. Mayıs mənim, xoş gördük. Salam, hoş gördük. Bu marşrut xəttinin açılması hansı zərurətdən doğurdu? Ümumiyyətlə qeyd etmək istərdim ki, dövlət başçısı tərəfindən bilirsiniz ki, Bakı Nəqliyyat Agentliyində konkret tapşırıqlar qoyulmuşdur. Bu tapşırıqların biri də vətəndaşlarımıza sərnişin daşınma sahəsində keyfiyyətli, müasir standartlara cavab verən təhlükəsiz sərnişin daşınma xidmətlərinin göstərilməsidir. Və bu istiqamətdə ötən 5 il ərzində mühüm tədbirlər keçirilmişdir. Məhz cənab prezidentin tapşırığına uyğun olaraq paytaxtımıza yeni, müasir, komfortlu, orta və iri tutumlu sərnişin avtobusları gətirilərək vətəndaşlarımıza rahatlığı üçün istifadəyə verilməkdədir. Və müasir komfortlu avtobuslar gətirildikcə mərhələ ilə onlar həm yeni marşrut xətləri üzrə sərnişinlərin istifadəsinə və həm də mövcud xətlərdə avtobuslar yenilənməklə göstərilən xidmətin keyfiyyəti artırılır. MİDA yeni Yasamal yaşayış kompleksi Ağşəhər, hansı ki yeni salınan qəsəbələrdir və elə təkcə yeni Yasamal yaşayış kompleksində təxminən 7000-dən artıq əhali yaşayır və burada çox ciddi zərurət var idi ki, əhalinin burada yaşayan sakinlərin şəhərin müxtəlif hissələrlə əlaqələndirilməsinə və bu səbəbdən də belə deyək də yeni 10 nömrəli müntəzəm marşrut xətti təşkil edildi. Yeni 10 nömrəli müntəzəm marşrut xətti dediyim kimi Yasamal yaşayış kompleksi ilə Ağşəhəri əlaqələndirir. 5 metro stansiyadan keçməklə avtobuslar hərəkət edir. Elmlər Akademiyası, İçəri Şəhər, Sahil, 28 May və Xətai metro stansiyalarını bir-birindən əlaqələndirir. Marşrut xətti üzrə Bakubasa məxsus müasir komfortlu avtobuslar sərnişinlərimizin xidmətində olacaqdır. Eyni zamanda qeyd etmək istərdim ki, Bakubas avtobusları olduğu üçün bilirsiniz ki, burada geçiş haqqının ödənişi başqa kartdan həyata keçirilir. Geçiş haqqı 30 qəpik müəyyən olunmuşdur və onu qeyd etmək istərdim ki, vətəndaşlarımızın rahatlığını təmin etmək üçün digər şəhərdən kənar qəsəbələr, yaşayış sahələri üzrə də marşrut xətlərinin yenilənməsi, yeni marşrut xətlərinin təşkil istiqamətində tədbirlərimiz davam etməkdədir. Məsələn, bu yaşayış kompleksində təxminən nə qədər insan yaşayır və bu avtobuslar nə qədər insana xidmət edir? Dediyim kimi, təkcə ilə Yasamal yaşayış kompleksində təxminən bir 7000-ə yaxın əhali yaşayır və bilirsiniz ki, burada yeni Yasamal yaşayış kompleksinin ikinci mərhələsi də hazırda inşa olunmaqdadır. Yəni ki, perspektivdə burada daha çox əhalinin yaşayacağı və daha çox avtobusa, sərnişin daşımalara tələbatın olacağı ehtimal olunur, qaçılmazdır və elə bu səbəbdən də bu yeni marşrut xətti təşkil olunmuşdur. Gələcəkdə belə deyək, sərnişin tələbatına uyğun marşrutların, avtobusların sayının artırılması nəzərdə tutulurmu? Təbii ki, ictimai nəqliyyat, marşrut şəbəkəsi işlək bir mexanizmdir və zaman-zaman şəraitə uyğun olaraq, belə deyək də yaranmış reallıqlara uyğun olaraq burada dəyişikliklər labüddür. Və MİDA yeni Yasamal yaşayış kompleksində də sərnişin sayına uyğun olaraq, tələbata uyğun olaraq marşrut xəttinin belə deyək də hərəkət sxemində dəyişikliklər və yaxud da alternativ marşrut xətlərinin açılması gələcəkdə mümkündür. Təşəkkür edirik. Çox sağ olun, Mayıs mənim ətrafı məlumata görə. Qeyd edək ki, yeni açılmış marşrut xətti Elmlər Akademiyası, Sahil metrosu, 28 metrosu və Bakı-Ağşəhər istiqamətində hərəkət edəcək. Bizdən hələlik bu qədər, realda qalın.